Sədri, Ağmalı, Azərbaycan Milli Elm və İdrak Akademiyasının prezidenti, prezident administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevlə bağlı sensasiyon açıqlamalar verib. Fəzail Amalı deyib ki, 2003-cü il prezident seçkiləri ərəfəsində Heydər Əliyevin səhhətində problemlər yarananda və o, Amerikanın Cleveland klinikasında müalicə alanda Ramiz Mehdiyev yarandan vəziyyətdən istifadə edərək Heydər Əliyevin sonra hakimiyyətə gəlmək iddiasını ortaya qoydu. Ancaq bunu açıq və səmimi şəkildə etmədi. Mənsib olduğu komanda daxilində separatçı mövqe tutaraq isteyindən ayrılmağa çalışdı. Əgər belə demək mümkünsə, komanda düzəldərək onun əliylə ictimaiyyərə özünü sırmağa başladı. O zaman Heydər Əliyev haqqında yaramaz yazılardan hamısı mətbuata onun vasitəsi ilə ötürülürdü. Fəsal almalı bildirib ki, Ramiz Mehdiyev Milli Elmlər Akademiyasındakı kabinetini anti-dövlət qərargahına çevirdi. Ən müxtəlif adamları ora dəvət edir, onları hakimiyyətə qarşı səfərbərləyə alır, sözünə baxmayanların üzərinə gedir, dövlətçiliyə qarşı komanda formalaşdırmağa çalışır. Deməli, sifarişləri yerinə yetirir, əməldə Azərbaycan dövlətçiliyinə qarşı çıxır. Milli vəkili Ramiz Mehdiyevi müdafiə edən Musa Musayev və həmkarı Aydın Mirzəzadəni savatsız adlandırıb. Onun sözlərinə görə Mehdiyev ilk olaraq ölkənin birinci şəxsi ola bilmədiyini heç kimə bağışlamır. Çox kinlidir, məkrlidir, hədsiz iddyalıdır. Bitib tükənməyən ambisiyaları onu rahat yaşamağa qoymur. İkincisi, bu gün Ramiz Mehdiyev Azərbaycanı zəiflədib öz təsiri altına almaq niyyətində olan xarici qüvvələrin təsiri altında 5-ci kolon missiyasını yerinə yetirməkdə davam edir. Bu missiyanı çox çobud və effektivsiz şəkildə həyata keçirməsinə baxmayaraq, onu hələ də kölə psixologiyası ilə davam etdirir və üzərinə götürdüyü rezident öhdəliklərinə son dərəcə sadiqdir. Ağmalı vurğulayıb ki, Ramiz Mehdiyev illərdən bəri həm də Ermənlilərin maraqlarına daamlıq xidmət edən əməllərin sahibidir. Ramiz Mehdiyevin müxalifətlə işbirliyi təqsib olunmaz faktıdır deyən deputat qeyd edib ki, sabiq səhiyyə naziri Əli İnsanov çoxtandır Ramiz Mehdiyevlə bir yerdədir. Bu açıq görünür və Əli İnsanov da bir müddət öncə verdiyi açıqlamada Mehdiyevlə birlikdə olduğunu ortaya qoydu deyə Fəzail Ağmalı vurğulayıb.